Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov avqust ayının 19-da Qax rayonunda vətəndaşların qəbulu cədvəlinə uyğun olaraq müraciət edənləri qəbul etdikdən sonra Qax rayonu 13 nömrəli yol istismarı məhdud məsuliyyətli cəmiyyətinin vətən müharibəsi iştirakçısı olmuş əməkdaşları ilə görüşüb. Görüşdə İdarə Heyətinin sədri Salih Məmmədov onların qayğıları və problemləri ilə maraqlanıb. Qeyd edək ki, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında Azərbaycanın qələbəsi ilə nəticələnən vətən müharibəsində Qax rayonu 13 nömrəli yol istismarı MMC-nin 3 əməkdaşı iştirak edib. Çiningəl vəzifəsində çalışan Kazım Kazımov Suqovuşanın azad olunmasına görə, buldozerçi Şıxəmir Şıxəmirov Qubadlının azad olunmasına görə və Cəbrayılın azad olunmasına görə, sürücü kimi çalışan Bəxtiyar Ziyadlı isə Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif ediliblər. Ümumilikdə vətən müharibəsində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin aparatı və tabeli qurumlarında çalışan hərbi vəzifəlilərdən 182 nəfər iştirak edib. Suqovuşan istiqamətində arteriya koordinat dediyiniz kimi döyüşlərdə iştirak etmişəm. Cənab Prezidentin Suqovuşan medalı ilə təltif olmuşam. Cənab Prezidentə təşəkkür edirəm ki, qaziləri daim diqqət mərkəzində saxlayır. Qax rayon 13 nömrəli Yol İstismar İdarəsində işləyirəm. Özüm Vətən müharibəsində, İkinci Qarabağ müharibəsində Füzuli, Cəbrayıl, Qubadlı, Laçın istiqamətində gedən döyüşlərdə iştirak eləmişəm. Ensali hərbi hissədə tuşlayıcı vəzifəsində, Zenit raketli artilleriya bateriyasının tuşlayıcı vəzifəsində iştirak eləmişəm. 13 nömrəli Yol İstismar İdarəsində sürücü vəzifəsində işləyirəm və cənab prezidentimizə dərin təşəkkürümü bildirirəm ki, hər zaman biz qaziləri diqqət mərkəzində saxlayır və qayğısını bizdən əsirgəmir.